Salam olsun, salam olsun hörmətlə vətənlərim azərbaycanlılar. Sizi Amsterdam'ın dam meydanından salamlayırıq. Salamlayırıq sizi Amsterdam'ın dam meydanından. Dediyimiz kimi nə İlham Əliyevin 40 dəyini, bax bu xoxanın 40 dəyini, nə də Azərbaycan xalqının yaxasını buraxan deyilik. Bugün Amsterdam'ın mərkəzində, dam meydanında maskalılar gəlir. Və biz Yaşar, Orxan, mən, Şakir və buradayıq. Bir-iki dostumuz da gəlib çıxmağı söz vermişdi. Gələcək yəqin ki, bugünkü həmrəylik saatı, bu günümüzün həmrəyliyi demək olar ki, Azad Həsənova həsr olunacaq. Azadlığımız, yəni bizim bugün haqqın sözünü dediyinə görə, haqq yolunda mübarizə apardığına görə, Azad Həsənovu şərliyərək tutublar, atasını ziyarətə gəlmişdir. Litvadaydı. Litvada mühacir həyatı yaşayırdı. Qayıdıb gəlib atasını ziyarət etməyə gəldiyi üçün onu şərliyib tutublar, xəstə atasını. Bəli. Və Azad bugün 6-cı gündür, 7-ci gündür artıq aclıq elan eləyib və aclıq keçirir həbsdə ola-ola. Və bizim boynumuzun borcudur Azadı müdafiə etmək, sözlərimizi mənfur rejimə, başda İlham Əliyev, nə yəkən lopən or, xeyn problem, you can walk, doesn't matter, onların sifəti elə yerimək üçündür. Azad Həsənovu müdafiə edirik, sözümüzü çatdırırıq, Mehriban Əliyeva vitsə prezidentdir, satqınlıq edir. Azərbaycan vətəndaşlarına düşmənçilik edir İlham Əliyev və onun ətrafındakı quldur dəstələri də əlbir olublar, Azərbaycanı terror edirlər. Demək, bir tərəfdən deyirlər ki, dostlar, bir dəqiqə uzadayım bunu, hamımız düşək. Bir tərəfdən deyirlər ki, mühacirlər, ya nə bilim, xaricdə yaşayan azərbaycanlılar, Şakir, biraz yaxın gəl ki, kameraya belə duruq ki, belə, bax belə, ay sağ ol. Mühacirlər gəlsinlər Azərbaycana, bunu Səməd Seyidov demişdi də, gəlsinlər Azərbaycana və Azərbaycana gələnləri məhv edirlər. Azad Həsənov, Natiq İspatov, Əfqan Muxtarlını xaricdən oğurladılar, apardılar, sonra Türkiyədən neçə nəfəri apardılar, dindarları. Yəni bu xainliyi durdurmağı tələb edirik, çünki bax sizin üzünüz belə Amsterdam meydanında, dam meydanında belə yerdə olacaq və üzərinizdən turistlər keçəcək. Belə turistlər üstünüzdən keçəcək. Bax, bunu sizə deyim. Şakir, Orxan, Yaşar, nə deyə bilərsiniz? Şakir, sən başla. İlk öncə bütün həm vətənlərimizi salamlayıram. Onu demək deyəcək. Gəlin belə çevrilək. Belə çevrilək, bu karikatura düşsün. Karikatura yəni görünsün. Ay sağ ol, arxadan belə durun, hə. Bugünkü əmək saadı mövzusunda onu önə çıxartmaq istəyirik ki, başda bütün siyasi məhbuslar olmaqla Azad Həsənova, Natiq İspatova, Fuad Əhmədliyə, Seymur Həziyə, Əfqan Muxtarlıya azadlıq tələb edirik. Biz burada diktator ailəsini tanıttıqda bizə nədən bunu eləyirsiniz, nədən ölkənin başçısına şərəfsizsiniz, vicdansızsınız deyəndə bizdə bunu günah kimi tuturlar. Amma həqiqətən də belədir. Əgər Azad siyasi məhbus, Müsavat Partiyasının üzvü Azad Həsənov öz xəstə atasını görməkdən yana öz vətəninə qayıdır. Bilə-bilə ki, ona problem olacaq, qayıdır və sən oğlu atası ilə, xəstə anası ilə sınayırsan, sizlər həqiqətən də, hakimiyyət həqiqətən də vicdansızdır, şərəfsizdir. Çünki nə olursa olsun, heç valideynlə, ana ilə, ata ilə, ailə ilə insan sınanmaz. O ki qaldı, bu insanlar səhv yolda deyirlər. Bu insanlar heç bir dövlətçiliyə zidd hərəkət eləmirlər. Bu insanlar hamımızı bütün siyasi məhbuslar saxta ittihamlarla şərlənərək həbsxanaya salınır. Nədən? Onlar Azərbaycanın azadlığını, demokratiyasını istəyirlər. Heç biri qürbətdə yaşamaq istəmir, öz vətəndə yaşamaq istəyirlər. İstəyirlər ki, onların da hamımız, biz də istəyirik. Biz də hamımız bunu istəyirik. Əlbəttə ki, hamımız istəyir. Və burada ki, bu istəyən, bu heç bir sadə istəyi olan insanlara siz bu işgəncəni, bu zülmü yaşadırsınız. Siz həqiqətən də əqidəsiz, vicdansız insanlarsınız. Bunu heç kim bizə qəbahət tuta bilməz ki, siz niyə ölkə başçısına, ölkənin vitse prezidentinə belə bir hərəkət edirsiniz. Onların yeri oradır da, Şakir, bunların yeri buradır da, buradır. Çünki bunlar bilərəkdən Azərbaycan xalqını terror edirlər. Danış, elə belə danış, eşidilir. Deməli,
İlham Əliyev, bir alarsan çok gözəldir. Səməd Seyidov, necə ki, deyirdi ki, mühacirlər qayıtsın, gəlsin Azərbaycana. Onlara heç bir təhlükə yoxdur. Və buna bilavasitə yanımızda olan Natiq İsbatov, yəni bizi gəlirdi, hərdən dəstək verirdi. Bilavasitə bu insan gedib və bu insanı da həbs edirlər. Tək Natiqdən gedib, ne söhbət? Əfqan Muxtarlısı olsun, nə bilim, Seymur Həzisi olsun. Olsun, soram kim? Fuad Əhmədli olsun. Tüm siyasi məhbusları, bunlar deməli kim Azərbaycanda və Azərbaycandan kənarda azad sözünü deyirsə, bu insanları sırazı həbs eləyirlər, işgəncələrə məruz qoyurlar, deməli, ailələrinə təzyiq göstərirlər və bir dənə bunların məqsədi var ki, İlham Əliyev rejiminə, Heydər rejiminə bu insanlar boyun əysin və sınırsınlar həmən insanları və bu insanlar sınmırlar. Çünki onların bizim kimi qardaşları var. Bəli. Onları heç zaman biz tək buraxmayacaq, yalnız buraxmayacaq. Bizim bir məqsədimiz var. Əliyev rejimini Azərbaycanlar rədd edib dəf etməkdir. Və onu da deyim ki, burada Orxan sözlə, bizim müxalifət içində heç bir düşmənimiz yoxdur, heç kimlə şəxsi intriqamız yoxdur. Çünki hər kəs meydana gələ bilməz. Biz bugün meydandayıq, başqa adam arxadan, başqa cür mübarizə aparır. Bizim tək düşmənimiz, tək intriq aparır, problemimiz hakimiyyətlədir. Azərbaycanda o rejimlə üzləşirlər, onları sıxırlar, biz hamısını başa düşürürük. Və elə bir şair, elə bir sözdə çıxartmayın ki, burada olanlar, Avropada olanlar Azərbaycanda mübarizə aparanları bəyənmir. Əksinə elə deyil, onların vəziyyəti bizdən də çətindir. Hər bir baxma, istəyir maddi olsun, istəyir mənəvi olsun, onlar bizdən daha bir çətin vəziyyətdədir və onu da deyir ki, burdan biz hər birimiz Azərbaycanda və dünyanın başqa bir yerində, hansı ölkədən yaşamasından fərqli olmayan, mübarizə aparan hər bir insanın dəstəkləyirik. Bəli, mübarizəyə qoşulmaq lazım. Biz Avropada yaşayanları, məsəl üçün Hollandiyada 12 min Azərbaycanlı var. Mən onları səsləyirəm həmrəyliyə. Qardaşım, gəlin yanımıza, gəlin bir şey edin. Mübarizəmizi belə aparaq. Mən demirəm ki, ortada olan 5-6 nəfər var, onlar da aparsınlar, onlar da həmrəyliyə çağırsınlar. Almanya'da 200 min Azərbaycanlı var, meydana 2 min, 3 min yığın qardaşım. Təmiz insanlarla mübarizə aparmaq. Biz təmiz insanları, ancaq yanımıza gələ bilər təmiz insanlar. Alverçi qardaşım, orada burada nə hoqqalar çıxır, onlar da mən birləşə bilirəm. Orada da sən birləşə bilirəm. Bəli, artıq yetərincə uşaq kimi qaçdıq hamının arxasından. Amma bu illərdir, 6-7 ildir, hər toplantıya, hər mitingə, 1000 kilometr bu tərəfə, 1000 kilometr o tərəfə yenə hazıram. Artıq bu qədər insanı alçaltmaq olmaz. Ona görə də biz artıq deyirik ki, mübarizəmizi şəffaf aparaq. Həmişə də demişik bunu. Mübarizəyə qoşulan insanlar, yeni insanlar, nə bilim, bu hakimiyyətdən qorxmayın. Gəlin, canımız, başımız bu vətən üçün qurbandır demişik. Hamımız, biz çalışmalıyıq ki, bax bu saxtakarların rejimini biz devirək. Bax bu saxtakarın rejimini biz devirməliyik. Fikir verin. Bax budur. Ha. Biz artıq çalışmalıyıq ki vətənimizin övladları şəffaf, təmiz, qorxmaz bir mübarizəyə qoşulsun və bu rejimdən canımız qutarsın. Bu mübarizə elə bir mübarizə olmalıdır ki, insanlarımız heç nədən çəkinmədən, yeni insanlarımız, artıq ortada olan insanları biz görürük. Bizə o ortaya çıxa bilməyən insanlar, onlarda cəsarət yaratmalıyıq, onlarda biz güc yaratmalıyıq. Yeni insanlar, yeni qüvvələr, qorxmaz oğullarımız, qızlarımız çıxmalıdırlar ortalığa. Elə bax, bu Hollandiyada 12 min Azərbaycanlı yaşayır. Siz, mənim əziz həmvətənlərim, siz nə düşünürsünüz? Okey, gəldiniz, Avropada həyat qurdunuz, gözəl həyat qurmuşsunuz, yaşayırsınız, varınız, dövlətiniz, malınız. Bax, orada da bir qaqaş durub maskada, fikir verin. Çəkilir. Ha. Yəni, biz çalışmalıyıq ki, bu vətənimiz üçün şəffaf mübarizədə qalib gələk bu satqın, xain, bizə şər atan, böhtər atan rejimə. Yetər artıq bunlardan biz çəkindik, qorxduq. Biz heç kimdən qorxmamalıyıq. Avropada yaşaya-yaşaya biz meydana çıxa bilmiriksə, demək biz da bundan artıq nəyə nail ola bilərik biz? Azad Həsənov bugün aclıq aksiyası keçirir. Bütün siyasi fəalları, bütün aktivistləri, jurnalistləri səsləyirik onun müdafiəsinə.
bir olaq Orxan, onda yəni bir olaq necə mehmana, necə digər məhbuslara dəstək verilsə, eyni qaydada ayrı seçkilik eləməyərək Fuad Əhmədliyə səyin. Bu dəqiqə bizim İlk bizim qabağımızdakı məqsəd olmaq ki, Əfqan Muxtarı, Seymur Həzir, Fuad Əhmədli, Azad Həsanov, bunlar içərdən çıxmalıdırlar hər birə. Ha. Belədir vəziyyət. Bax belə, biz ayrılıq seçkilik salmırıq. Biz Azərbaycan hakimiyyətinə, Azərbaycandakı rejimə, bu mənfur hakimiyyətə qarşı şəffaf mübarizənin içindəyik. Heç bir mənafeyimiz, başqa mənafeyimiz ola bilməz. Bizim ancaq mənafeyimiz vətənimizin azadlığı, Azərbaycan xalqının azadlığa qovuşmasıdır. Xoşbəxt yaşamasıdır. Kamplarda özünü zəhərləyərək, doğrayaraq, nə bilim, kampın başından özünü asaraq belə həyat yaşamaq bizə layiq deyil. Biz özümüzü alçaldırıq, Azərbaycanı alçaldırıq, azərbaycanlıları alçaldırıq. Bunu durdurmaq lazımdır. Bütün siyasi mühacir alverçilərini ifşa etmək lazımdır. Sənət alverçilərini ifşa etmək lazımdır. Bu bizim hamımızın marağı olmalıdır. Bu insanları durdurmaq lazımdır. Bunlar hansı səbəbdən, necə, hansı fırıldaqlarla içimizə giriblər, bu alverləri edirlər. Nə bilim, siyasi mühacir alveri insanları qorxudaraq onları özlərinə kölə etmək istəyirlər. Sənə sənət verim, sənə oturum verim, sənə nə verim, evini sat gəl bura, oturum verim ol mənim köləm. Ya belə şeylər olmaz, bunu durdurmalıyıq biz, bu ciddi bir məsələdir, ciddi bir problemdir. İnsanımız qarşısında cavab verməli gördüyümüzdə, əgər insan Əliyev hakimiyyətindən... Bəri dur, Yaşar, biraz bəri dur, insanlara baxın. Əliyev hakimiyyətindən qaçıb bura gəlirlər, burada da sən o insanı alladırsan, saxta sənətlərlə o insanın həyatını məhv edirsən və o insan sonra... Yaşadığı problemlərdən yana geri qayıtmaq istəmir, kamplarda həyatına son qoyar. Bunu eləməyək, bunlardan Bəli. Başına çalışaq bir olaq, həmmək olaq. Bu vicdansızlıqları biz durdurmalıyıq artıq. Bu hər bir müxalifətçinin, ortada olan müxalifətçinin borcudur. İfşa etmək həmin insanları. Adat, sənət satıblar sənə, sənəti çıxardırsan deyirsən, bu artıq yetər. Bu qədər insanları sındıraraq, qıraraq, özünə bağlamaq, Heydər siyasəti yetər. Mən sənə, onda İlham Əliyevdən fərq nədir? İlham Əliyev də məmurlara imkan yaradır, yesinlər, içsinlər, dağıtsınlar Azərbaycanı, İlhama bağlı olsunlar. Onda bizim fərqimiz nə olacaq? Onlar yapıcılara belə sənət satırlar, orada bu. Yani, yani bu sənət satmaq, nə bilim, bunun hamısını ifşa etmək bizim borcumuzdur. Hər bir vicdanlı, şərəfli Azərbaycanlının borcudur. Çıxardıb həmin o maşennikləri, həmin o satqınları ifşa etmək, sənəti ortaya qoymaq, adı ortaya qoymaq, hansı pulları verirlər, neyniyirlər. Bununla da biz mübarizəmizə ləkə yaxırıq. Biz bu ləkədən təmizlənmək üçün hamımız bunu kim nə bilirsə ortaya qoymalıdır. Mən belə düşünürəm. Sən özün qeyd edirsən ki, Hollandiya 10 min olsun. 10 min Azərbaycanlı qardaş mənə onun mini lazımdır. Kəlimizi küləyə atdı. Yəni Almaniyada da yəni çoxdur. Özünüz bilirsiniz ki, Almaniyada ən çox məcburi köçkünlərin yerləşdiyi, toplaşdığı yerdir. Yəni biz nə deyirik ki, biz deyirik ki, gəlin həmrəy olaq. Burada birliyimizi quraq. Azərbaycanda diktaturadan canımızı qutaraqdır, biz bir söz deyirik. Ay so, gəlin bu məsələni qutaraq, qayıdaq, gedək, istədiyimiz vaxt, qardaş, burada yaşamır. İstədiyin vaxt Azərbaycana get, gəl, istədiyin biznesi başla, töhvələrini ver ölkəmizə. Oradakilər də yazıq, oradakı da dolanmaq istəyir Azərbaycanlılar, oradakı soydaşlarımız da bizi dolanmaq istəyir, oradakı balalarımız da burada yaşayan. Yaşayış yaşayan kimi yaşamaq istəyir. Ayş, burada yaşayan kimi yaşam, buradakinin ya bari 50%-ni düzgoş eləyə yollar üçün. Bilirsiniz, bir şey var ki, Orxan, buranın ipini tutub Avropa ilə heç kim getməyəcək. Məntiqlə düşünmək lazım ki, Avropa yaxşıdır, həyat gözəldir, amma burada Avropanın ucundan tutub yaşamayacaq. Çalışaq, İlham Əliyev devirək ki, buradakı bütün şəraitləri Azərbaycanda düzəldə, burada qəlifçilikdə, qürbətdə yaşamaq əvvəzində ki, öz vətənimizdə bu imkanları Yox, deyirlər ki, Şakir, üzr istəyirəm, sözünü kəsirəm. Orxan, dostlar, bir yaxın durur. Deyirlər ki, Orduxan, sən çəkirsən, deyir, Avropanı göstərirsən, gözəlliyi, Avropanı tərifləyirsən, cəmaat da deyir, çəmədanın yığıb qaçır. Bu adam debildir, demir ki, mən hara gedirəm, evimi satmışam. Bu getdiyi yeri bir insan bilməzmi? Bu qədər yani insanlar... Mən sənə bir söz deyim də, bax, sənə sözümə qüvvət deməli. Mən göstərəcəm, əlbəttə, mən göstərəcəm ki, bax, burada həyat budur. Mənim istədiyim, Azərbaycanlıların bura qaçması deyil, mənim istədiyim odur ki, bu həyatı orada quraq, Azərbaycanda quraq, orada xoşbəxt olur. Qardaş, kim anasını, bacısını qoyub çıxıb getmək istəyir?
deyək. Kimdir gələn? Burada bir dənə məsələ var, orada. Ha. Yəni Azərbaycanda özün də bilirsən, bəzi fırıldaqçılar var, Şakir. Həmin insanları alladırlar, orada ev verəcək, maşını da verəcək, pul verəcəklər. Evin satdırırlar, adamı gətirib burada bədbəxt eləyirlər, atır özün göydən, doğrayır özün. Saxta sənədlər verirlər. Bu da hakimiyyətin bir növ təxribatı. Bəli, bəli. Azərbaycanı boşaldırlar bunu. Vicdanlı, şərəfli insanlar, Əsəd salam bunu. Ha. Vicdanlı, şərəfli insanları bu işi durdurmalıyıq, Əsəd, fikrimiz budur. Bu mühacir alveridir, sənət alveridir, artıq qardaşım bu qədər yığışıb bu. Bu söhbət qutarmalıdır, vicdanlı insanlar hamısını ifşa eləməliyik. Yetər artıq bu Azərbaycan, orada o döyür, öldürür, evin elindən alır, qaçır gəlir bunu, burada da bunlar yapışır xırtdəyindən. Ya bu nə terrorudur belə? Məqsəd də nədir? Məqsəd də ki, sənət satım sənə, oturum düzəldim, ol mənim köləm. Da İlhamdan fərqin nədir sənin? Valla da İlhamdan fərqin nədir? İlham yapçılara pul verir, imkan verir, Azərbaycanı talan eləyirlər. Deyir ki, mənim yanımda dur, məni təriflə. Sən də sənət satırsan, oturum düzəldirsən, deyirsən ki, pulun alıb yeyirsən. Oturum düzəldirsən, sözünü işlətmə. O kim oturum düzəldə bilər? Burada rüşvət var, yox, oturum. Yox, o sənətləri satırlar. Bəli də, anladırlar. Heç baxmırlar. Buradakı dövlət qurumlarına heç kim müdaxilə eləyə bilməz. Burada rüşvət işləmir, qardaş. Aldadırlar da, qazdırırlar insanların pulun, malın yeyirlər. Qəzet satırlar, 500 avroya qəzet satırlar. Kapar bunu, ver advokata. Nə bilim, hər olsun bir müxalifət qəzeti, orada sənin şəkilin olur. Deməli, qəzet, sonra saxta polis arayışı, hər şey... Azərbaycandan, DTX-dan sənət, nə bilim, Bantaddeldən sənət. Yatmaq üstündə arayış, gör, sənin həbsin olub Azərbaycanda. Allah, mən o boyda türmədə olmuşam, mənim arayışım yoxdur. Azad, yox, bir dəfə deyim, mənim qardaşım müharibədə olub. Bir dəfə dedilər ki, sən nə müharibəsi, nə müharibəsi, sənin heç bir kınışqan da yoxdur. Dedi ki, bu kınışqan məsələsi, deyil məsələ? Mən ər-arvat deyir, bir yerdə 100 il yaşayırlar, zaksları yoxdur. O zaks sənin legitimliyini. Bizdə kağız önəmlidir. Haa, kağız insandan önəmlidir. Ona görə deyil, həmin kağız söhbətidir, kağız satırlar. Belə şeyləri, bu, bütün vicdanlı bugün bu rejimə qarşı mübarizə aparanların marağında olmalıdır ki, bunu durduraq, Əsəd. Dostlar, bunu durduraq. Əvət. Yox, yaxşı olar ki, ümumiyyətlə, ölkəmiz düzərsin, ta qaçan olur. Məqsədimiz odur. Amma nə qədər ki, sən insanları aldadıb, qaş gəl bura, qaş gəl bura, mübarizədən insanları iyrənir. Başa düşürsən, deyir, onda nə fərqi var bu rejiminlə sənin? Biz Amsterdamın dam meydanındayıq. Fikir verin, bu Royal Palace-di, yəni kral ailəsinə aid, kral ailəsinə aid saraydır. Ora Madame Tussauds muzeyidir. Fikir verin, Madame Tussauds muzeyi. Ora 1941-45'in müharibəsinə aid 5 mayda qurulmuş abidədir. Yəni həlak olmuş, 41-45 müharibəsində həlak olmuş Hollandiyalıları yad etmək üçün abidədir. Burada de Beyenkorf'dur. Beyenkorf'u tanımayan olmaz. Ən zəngin oligarxlar, nə bilim, Azərbaycanın malını, mülkünü yeyidir, dağıdanlar gəlib oradan alver eləyirlər. Ən bahalı, Hollandiyanın ən bahalı dükanlarından biridir. Qarşımızda Swarovski var. Burada da hot dog satırlar. Orada kral ailəsinin məscidi olub nə vaxtsa. Bugün də orada Vistavka olur. Yəni belə də göstəriş üçün. Bəli, açıqdır. Belə. Kimin nə sözü var dostlar? Canlı yayımımızı paylaşmağı unutmayın. Sizdən artıq dərəcədə xahiş edirəm. Sualınız varsa Rafael Priyev baxır, Abdullayev baxır, Akşin Rızayev baxır. Baxanlar, təşəkkür edirəm hamınıza. Aliş Abdullayev baxır, təşəkkür edirəm baxışınıza. Hamıya bir başdan hamınıza xahiş edirəm. Vicdanla, şərəflə bu mühacir alverini edənləri ifşa edək, hamını ortaya çıxardaq, sənət alveri edənləri. İnsanları aldadaraq onların evini sattırıb, ailəsini gətirib, rəzil edənləri ifşa edək. Hamınıza artıq dərəcədə xahiş edirəm, bu rəzillikdən vətənimizi xilas edək. Və Orxan Düz Mehriban Əliyevanın o sinəsindəki xaça baxır.
Halbuki o xaçı Nikola Sarkozy Mehriban Aliyeva'ya legion, legion znakıdır. Legionla bağlı, legion iştirakçısıyla bağlı bir znaktır. Bəli, üzerinden keçəcəyik bizim tələblərimiz Azərbaycan hakimiyyətindən. Orxan, Əsəd, bir dəqiqə sizdən artıq dərəcədə xahiş edirəm. O keçən canlı yayımlarımda dediyimiz tələblər ki var İlham Əliyev nə etməlidir? Onu hamımız bir yerdə çağıraq, arxada hamımız bir duraq. İlham Əliyev Milli Məclisi buraxmalıdır. Nazirlər kabinetini hamısını buraxmalıdır. Bir-bir yer dəyişmək yox. Sağa nokautdan vurub bloka salır. Nə bilim, əlini vəli yerinə, vəlini əli yerinə qoymaq yox. Bütün nazirləri azad etməlidir. Tələblərimizdir bu bizim. Avropada yaşayan siyasi mühacirlər mənlə razıdırlarsa bizim maskallar xahiş edirəm arxamıza. Xahiş edirəm maskallar arxamıza. Siyasi məhbusların hamısını azad etməlidir ki bu əgər bundan istifadə edirlərsə insanlar siyasi məhbus siyasi qardaş azad elə də bunu. Hamısını burax getsin də bunu keçən dəfə mart ayında dedik də. Fevralda dedi yəni martın axırına eləmədi. Mehriban Əliyevanı işdən İlham azad etməlidir ya özü istifa verməlidir. Çünki saxta vitse prezidentdir və Heydər Əliyevin heykəllərin özü əmir verməlidir şəkilləri ilə yığışdırılsın. Bax bizim Əliyev fondunu rəddələsin. Əş yox, qoy o fond qalsın. Yox, indi ofşor pullardır. Yox, indi hələ qalsın. Çünki pul yığışır ora. Biz o pulları kasıb ailələrinə, şəhid ailələrinə istifadə edə biləcəyik. Amma dağıtmasınlar da. Qarabağ mövzusunda da ortaya İlham Əliyev bir mövqe qoydu. Bilək ki, Qarabağ istəyir yoxsa yox. Çünki bu artıq açıq aydındır ki, bu İlham Əliyev və bunun ətrafında olan quldurlar hakimiyyətdə qaldıqca Qarabağı biz görmürük. İlham Əliyev və ətrafının istədiyi bir dənə şey var. Qardaş, o da puldur. Qalan heç salam. Bəs salam. Ona görə də sən Azərbaycan... Orada dəcdə gətir, qoy Avropanın, Amerikanın banklarına. Orada dəcdə gətir, qoy bura. Axırda nə olacaq? Eşidirsən İlham Əliyev. Eşidirsən, nə qədər utanç verəsən bu Azərbaycan xalqına. Nəyə gör dedim mövqə qoysun? Söz gələnə deyilə Avropada olanlar, ya müxalifə, bütün dünyada Azərbaycan müxalifədir. Qarabağ istəyəmi, bir dənə istəyənlər Əliyev hakimiyyətdir. Buna gör dedim bunu. Bir də bu söhbətə uyğun bir dənə söhbət danışmaq istəyirəm ki, İlham Əliyev onun gezinəsi Yara festivalına ermənin gətirir Azərbaycana. Buna susurlar. Təyyarə, düşən təyyarə, yoxa çıxan təyyarə, erməni Mikayan hazırlayıb. Sən bilmirsən kimin təyyarəsini alırsan. Sovet vaxtı hazırlayıb lab. Başqa bir dövlət yoxdur, gedib ondan təyyarə alasan. İki gün bundan qabaq Ermənistan araz boyu... Tapılmadı. Orta araz boyu ərazidə 150 kilometri Ermənistan Qarabağ ərazidə boyu. Araz boyu bütün kənddə 150 kilometri yol çəkir Ermənistan. Ona gör deyəm ki, mövqə qoy orta. Cəbrail'dən keçəcək. Zəngilan, Cəbrail, Füzuli, Ağdam. Araz boyu bütün kənddərdən 150 kilometri... Utan yerə girdə. Deyirəm bəlkə bicdi işlədi ki, qoy yolu çəksinlər, sonra alaq yolda qalq. Kim? Elə bicdi Azərbaycan xalqının... Pensiyasını yeyib dağdan xain. İstədiyi qaçaqmalçılıqları rahatçılıqla keçirsin o yolu. Bəli. Bax, belədir. İlham Əliyev dediyimiz şərtlərlə 100% razılaşmalısan. Yoxa çıxıb deyirlər özdə. Haradadır? Nə işlədi? Dubayda kef eləyib. İbizada oğlu ilə əskərin təhsilini eləyib. Əskərik eləyib ki, elə orduydu da. Yəndə bir abur oldular Helsingidə. ABŞ-nin kongresmeni çıxış eləyirdi. Deyir ki, Azərbaycanda bir dənə azad media qalmayıb. Hamısı İlhamın əlindədir. Hamısını Azərbaycan dünyada ikinci yerdə gedir. Birinci yerdə Türkiyə. Qardaşımız. Qardaşımız. Görün. Görün nə vəziyyətdədir. Bu boyda 10 milyonluq Azərbaycan tutub hamısını basır türməyə. Həbsə. Belə şey olmaz axı. Ha belə. Diktatura. Sonra da deyirlər ki, İlhama niyə diktator deyirsən? Diktatorun buynuzu olur, diktatorun belə ağzında sigaret olur, hə? Diktator, von! Bax, belə olur əlində şey. Üzünü niyə çevirirsən o tərəfə? Ha? O, diktator. Diktator. Dar, ofir. Mə var o mutik deyizə bəvəyxin, mə yəkən o bəvəyxin. Ya, veytik, veytik. Xayik, reyxin.
Ya biraz o tərəfə çəkək buna meş. Görürsən də demokratiyaya baxın da görürsən. Deyir mən burada bayaqdan durub. Skelet etiraz eləyir. Skelet etiraz edir. Biz gördün bizim mədəniyyətimizi. Qardaş, bax götürdük çəkdi bu tərəfə. I love Amsterdam. Mən Enkir, Zexmar Enkir diktator. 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 Ha. Yani biz öyle bir demokratik ülkede fikir verin ki burada bize bir söz diyen yoktu da fikir verirsiniz. Bir de bakın ne kadar turist var. Yalandan orada iki tane turist getizdirirsiniz. Ərəbləriz adı camadın başlarına oyun açırlar. Kim olur olsun. Bakın ne boyda turist var. Orada maşallah Amsterdam partlayır. Amsterdam partlayır, bəli. Sonra da deyirlər ki, orada Əsəd, sonra da deyirlər ki, dostlar Orxan, Şakir, deyirlər ki, sən oraları deyir, çəkib bizə göstərirsən deyir, cəmaat çəmədanı yığıb qaçır. Ya qardaş, mən göstərim bunu orada yaradaq, qaçıb bura gəlməyək. Gəlmişik, kim gəlib, Allah canın sağ eləsin. Hə, amma burada da... Çıxır, çamadanın yığıb qaçanlar da ölür, bunlar turistlə qanab cibinə pulu qoyur. Yox, Azərbaycanlara aid deyirəm yani. Azərbaycanlılara aid, indi öz aramızdır. Biz 2 ildə artıq həmrəyliyə çağırırıq. Sən neçə dəfə özün iştirak eləmişsən, Şakirlə durmadan. Hə, hava, biz, qardaş, biz bu 10 min ortada olan, bu 10 min Azərbaycanlını çağırırıq. Əsəd onsuz da həmrəydi da, məndən hər dəfə Əsəd nəyə gəlir bura? Vallah da, Şakir həmrəydi, Orxan həmrəydi, biz hamımız həmrəyik. Biz deyirik ki, bu 10 min Azərbaycanlı var və bunlar niyə laqeyd yanaşır bizim vətənimizin bu ağır gününə, bu faciəvi gününə? Okey, hamının işi var, gücü var. Həftədə bir dəfə birimiz gələndə, o birimiz də o biri də həftə gələk daha. Nə isə deyirdin Şakir? Onsuz da biz bu siyasi içində olan müxalifətlərin hər birinə həmrəy, onsuz eyni yolda olmaq özəl ki, həmrə bizim istədiyimiz Azərbaycan xalqını birliyə çağırmaqdır. Bə, birlik deyirik. Ya qardaş, bundan artıq mən 2 ildir çağırıram da birliyə. Bu meydana, bax bu Amsterdam meydanına nə vaxt yığışdı 500 Azərbaycanlı, dedi ki, Orduxan, bax biz birik. Qardaş, ortada olan müxalifətçilər onsuz... Sana deməsini elə özləri bir yerə yığışdı. Almaniyada, qardaş, birlik deyirsə, Almaniyada 200 min Azərbaycanlı statistika deyir ha, bunu 200 min Azərbaycanlı var. O günü mən Wikipediyadan oxumuşam. Bu 200 mindən qardaş minin yığın da ətrafınıza. Nə istəyirsiniz? Yığın da bir min nəfər yığın bu dam şeyə, Bundestagın qarşısına. Biz də deyək ki, Azərbaycanlılar həmrəydilər. Azərbaycanlılar qaçıb dağılıb dünyanın hər yerinə. Siz də Azərbaycanlısınız? Hə? Türkiyəli mi? Türkiyəli misiniz? Ya biz insanlar həmrəylik nəydi Şakir Türkçə? Dayanışma. Solidaritet. Solidarity. Çağırırıq Azərbaycanlıları. Bax bu kişilər Azərbaycanı məhv etmiş. Azərbaycanın sonuna gətirmiş. Kamplar, nə bilim, mühacir kampları, irticaçı kampları dolu Azərilərlə. Nə qədər olacaq bu yani? Nereye qədər olacaq? Bax şöylə bir biz demonstrasyon keçiriyoruz burada. Bəyəndiniz mi? Bəyənmədiniz, hə? Yox, bəyənmədim deyil. Hər kəsin kəndi fikri. Fikir deyil, yəni zaten bu fakt. Biz faktlar üzərində çalışıyoruz. Fikir ola bilər insanda. Bu adam Azərbaycandan 18 sənədə 300 milyar para çıxarmış. Bu fikir mi? Bu fikir deyil, bu faktdır. Mən biliyorum, biz biliyoruz. Bunu dünyada olan sərhədsiz, yəni sınırsız repartiyorlar bunu sübut etmiş. Yəni ispatlamışlar bunu. Erdoğan'ın tekidir bunlarda. Erdoğan kimi? Azerbaycan'ı parçalamış Erdoğan. Türkiye'ni. Türkiye'ni mahvetmiş Erdoğan. Gidin, sizin de bir tane Erdoğan'ınız var. Gördü beğenmi. Gördüm de yüzünden gördüm ki beğenmir. Ben de dedim ki Erdoğan'ın tekidir. Düzdür de Erdoğan teki olmasa bu olmayacak. Burada ne işi var? Erdoğan da gelip bize bir paz oldu Azərbaycanın varını dövlətin. Ha. Vallahi da vətənsə indi sınırı açıblar, qranisi açıblar. 100 ildir, 1000 ildir biz bir millət, iki dövlətik. İndi açıb kişinin oğlu sərhəddi. Putin dedi ki, aç, açdı. Qaldı. Putin, ha, Putin də açdı, deyilmi? Ha. Cəmaət tökülmüşdür. Bəli. Gedəcək, diktator bu şəkildə. Gedəcək. Ona görə də gözəl həmvətənlərimiz, canlı yayımımızı paylaşmağı unutmayın, suallarınızda nə var? Şakir, gəl, oxuyaq. Şakir, gəl. Gəl. Balaca hərflərlə onunla oxuya bilmirəm, mən eyniyim. Şakir,
Baxın, amster. Əsəd dayı gəl. Əsəd dayı gəl. Qoyun sənədi, sənədi satan Ali Oğuzdur. Bu nədir? Ali Babayev, Ali Babayev, Allah sənə lənət eləsin, yalan deyirsən sən. Ali Oğuzun nəyi var ki sənət sata? Deyir Ali Oğuz. Yox. Gətir qoy. Hə. Gətir qoy. Gətir. Bax, sübut eləməyən, sübut eləməyən kişi deyil. Bax, belə cavab alırsan. Adam kişi olar, hə. Gətir qoy. Ali Oğuzun hansı, hansı şirkəti var, hansı, nəyi var ki Ali Oğuz sənət sata, hə? Ha, yalancı. Gətir rədd ol. Gətirin qoy. Hə. Əli Oğuz sənət satır. Tural Şıxlı qardaşım, canlı yayımımızı paylaşın. Vüqar Əliyev, Moskva. Salam olsun, Moskva. Vüqar Əliyev haradadır, Bakıdadır. Vüqar, salam. Moskvadır, Moskviya salam. Moskvanı bizə az tərifləyin. Geç sən hələ şeyə, Voronejə, Rostova, gör Rusiyada cəmaat necə yaşayır. Moskvada hamı kral kimi yaşayır. Maaş 2000-3000 dollardır. Valla. Canlı yayınımızı paylaşmayı unutmayın. Xahiş edirəm. Nə suallar var? Şakir oxu da. Gedirik zar. Elə tez-tez gedir ki söhbət. Yazan çox. Ha. Sual verən yoxdan elə yazırlar. Canlı yayınımızı paylaşmayı unutmayın. Çünki bunu biz gözümüz üçün danışmırıq burada. Bunu göstəririk, paylaşırıq. Deyirik ki, bax bu xoxanın 40 dəyi var ha. Onu bıraxan deyil. Onu yerlərdə bax belə. Çıx onun üstünə, çıx onun üstünə. Bax belə, cəmaat hamısı baxır, salam olsun Rusiyaya, salam olsun Ukraynaya, Türkiyəyə, salam olsun ana vətənimiz Azərbaycana, bütün rayonlara salam olsun, Naxçıvana salam olsun, Naxçıvan susmasın. Vasif Talıbovun oğlu ayda bir dəfə Londondan Naxçıvana təyyarə ilə uçur. Bu yaxınlarda o məlumatı sizinlə paylaşacağım. Donqli Vasif. Oğluna sahib çıxa bilmirsən, Azərbaycanın pullarını yeyib dağıdırsan. Elə Naxçıvanların adını çıxardıblar ki, Naxçıvanlar belə. Naxçıvanların hamısı Türkiyədədir bu dəqiqə. İşləyirlər yazıqlar. Taçka Talba, basırlar bazarlarda. Vasif Talba böyrü üstə qoyub şey Naxçıvanı. Naxçıvanı. Hə. Cəmaat yığışıb orada teatra baxır. Bizim də teatrımız budur. Kukula, kukula teatrı. Valla da orada kukula teatrıdır. Bir dəqiqə cavab sənəcəm. Bax, fikir verin. Cəmaatın uşağı, böyüyü burada yığışıblar. Kukla teatrına baxırlar. Fikir verin. Buna bax. Popenkas, kukla teatrı. Popenkas. Baxın, uşaqlar hamısı yığışıblar burada baxırlar. Fikir verin. Cəmaat orada. Bizim də kuklamız burada. Canlı yayımımızı paylaşmayı unutmayın. Bizim kuklalarımız da buradadır. Roji. Roji, mordu. Убирайтесь вон из Азербайджана. Hə? Dostlar, canlı yayımımız neçə dəqiqədir gedir artıq? Hə? Ha, canlı yayımımızı burada biz xahiş edirəm, çox artıq dərəcədə xahiş edirəm. Canlı yayımımızı durdururuq. Paylaşmağı unutmayın. Deyən görək sual var. Millət niyə qorxur? Qardaşım, millət niyə qorxur? Mən, valla, qorxuludur qorxur da. Biri yazıb ki, millət niyə qorxur? Nə deyərsiniz buna? Millət niyə qorxur, Şakir? Qorxur çünki qabağında diktator var. İlham Əliyev kimi qancısı var. Ən şərəfsiz, amansız, bəli, amansız bir alçaqlıqlardan istifadə edirlər. Bu qorxan insanları, bax, belə ona görə qorxurlar. Məsəl üçün, insanlar var ki, orada. O insan ki, qorxmur. Məsəl üçün, deyir ki, mən bu rejimdən qorxmuram. Biri görürsən ki, dostu olur, tanışı olur, pul xətirinə həmən bu qorxmayan insanı aparır satır. Bəli, bax ona görə qorxur insan. Bu rejim anti-Azərbaycanlı bir anti-Azərbaycan, doğrudan da düşmən bir rejimdir. Fikir verirsiniz. Niyə qorxur millət orta, onu deyim mən. Bir nəfər olsan, əlbəttə ki, qorxarsın. Əgər sən heç nəyə demə, mitingdə görürsən ki, 4 nəfər bir polisin üstünə düşüb, 10 nəfər gəlsə vətəndaş o polislərlə o şey, insanı alsa, o qorxuca yavaş-yavaş yox olacaq. Birlik kitab bu deməkdir. Qorxmamaq üçün bir olmaq lazım. İndi biz, bir şey var ki, Şakir, bir şey var ki, biz oturmuşuq Avropada, Azərbaycanda bunu heç kimə biz deyə bilmirik. Bizim ixtiyarımız çatmır. Deyirlər ki, çünki o çətindir, vəziyyət çətindir, amma bunun bir çıxış yolu olmalıdır da artıq. Bu ortada olanlar, ağıllı insanlar, nə bilim, yazıçılar, şairlər, ziyalılarımız,
siyasetçilerimiz bir çıkış yolu tapmalıdır da. İntelligen siyasi çıkmalıdır kabaca. Aşı yoktu da yoktu kardeş. İntelligen hamsını kırıp. Kırıp sındırıp ortada olan 5-6 şerefli insan var. Ha. 5-6 şerefli insan var, onları da duran kimi evladıyla, kızıyla, ne bileyim kohum akrabasıyla korkudurlar. İnsanları sındırırlar. Ya sonra da demokratiyadan, azatlıktan karşıda olanlar gelsin Azerbaycan'a. Heyasız Semet Seydov. Seydov'du neydi? Satkın. Bir gün gene onu aşmada tutar da. Hemen tuttuk onu kaznit dedik de kaçır uje. Kaçır. Gömze onun büyüğü İlham Aliyev böyle kaçtı bizim kabağımızdan Brüssel'de. Sonra da derler gel burada kişi kimi mübarize yapar. E kişiydi, kaçmıyordu değil mi? Bakın bu kişi kimi söhbeti bana öyle şey. O hemşire demiş hem diye kişilikten danışırlar ama oğlanı, anasını, atasını, ailesini sınırlar. Sınava çekirler. Bu elə bəsdir şeye. Her kişilikdir bu ha. Ha? Cemaatı bacısıyla, anasıyla, ne bileyim, ailesiyle, alt, üstüne minlene ləkə atarak kişi mübarizəsidir bu. Ha? Siz başlamışsınız bunu, yedirdəcək o kişi sözünü sizə, o Milli Məclisə. İlham Əliyev, Milli Məclisi bırakırsan polnostu. Milli Məclisdə olanların heç biri orada yenidən deputat olabilməz, milletvekili olabilməz. Sonra nazirlərin hamısını bırakırsan, parlamenti bıraktıktan sonra Mehriban Əliyevanı azad edirsən, özü ağlı çatsa. Bax demişəm, bir dəfə də dostlar, əgər Mehriban Əliyeva istifa versə, İlham Əliyev onu işten çıxartsa, Mehriban Əliyevanın portretini çıxardıram. Çünkü dövlət məmuru olduğuna görə biz bunu asmışıq bura. Bunu mən min dəfə təkrar eləmişəm. Mehriban Əliyevanın şəxsi həyatı, şəxsi görünüşü məni maraqlandırmır. Şəxs də istədiyini eləyə bilər. İstədiyin başın keçəl eləyə bilər, uzun saç ola bilər. Bu onun şəxsi həyatıdır. Amma sən dövlətin ikinci şəxsisənsə cavab verəcəksən. Ölkədə baş verənlərə. Sonra siyasi məhbusları azad etsin. Heydər Əliyevin heykəllərin, portretlərin özününkiləri də yığışdırsın və qardaşım bu olacaq siyasi məhbusları azad etsin dedim və bu olacaq qardaş islahat. Ondan da sonra xalq biləcək nə iş görəcək. Xalq ondan sonra işin biləcək neyniyəcək. Və salam, bizim yetərincə insan potensialımız var ki, Azərbaycanı belə idarə etsin. Yetərincə. Dostlar, sağ olun izlədiyiniz üçün təşəkkür edirəm. 380 nəfər baxır, 380-niz də paylaşın. Xahiş edirəm canlı yayımımızı paylaşın. İlham Əliyev baxsın bizim canlı yayıma. Sağ olun. Dostlar, sağollaşırıq. Azadlıq. Azadlıq. Freedom. Azad Həsən oldu. Azadlıq. Azad, qorxma. Sən azad insan doğulmuşsan, heç kimdən qorxmaq yoxdur. Öpürük. Free Seymur, Free Afgan, Free Tural. Hamısın, hamısın. Bütün siyasi məhbusları azad et. Türkiye, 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 Türkiye. Kardeşimiz Türkiye. Azərbaycan da kardeşimiz. Türkiye. Bunlardan ne diyebilirsiniz? Tanıdınız mı? Haydar Aliyev. Bu adamın en yakınında olan bir bakan Türkiye vətəndaşını arabasıyla, onun torunu arabasıyla ölümcül bıraktı. 2 milyon dolar söz verdiler, verecekler, vermediler, kazık attılar. Bunlar Azerbaycan'ın quldurları, eşkiyaları, canileri. Azerbaycan'ı talan eden, Azerbaycan'ı... Zaten tipinden belli. He, zaten tipinden belli. Ay benim aslanım, sağ ol. Sağ ol canım, sağ olun. Öpürük bağrımıza basırız. Türkiye, Azerbaycan kardeştir. Ölümüne kadar.